Bismillah, əssəlamu aleykum və rahmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 26A. Bugünkü 3 dəqiqəlik dərsimizdə Peyğəmbərimizə edilən salavatın ikinci hissəsini öyrənəcəyik. Biz 25A dərsində Allahümme salli alə Muhammed və alə əli Muhammed hissəsini öyrəndik. Ey Allahım, Muhammedə və onun ailəsinə salamatlıq ver. Və bugün biz salavata davam edəcəyik. Kəmə salleytə alə İbrahimə və alə əli İbrahim. Necə ki, İbrahimə və onun ailəsinə salamatlıq vermişdin. Kə və kəmə sözləri kimi, necə ki deməkdir. Salleytə, sən ibadət etmişdin. Burada salleytə alə ifadəsi isə, sən İbrahimə salamatlıq vermişdin deməkdir. Və alə əli İbrahim və İbrahimin ailəsi üzərinə. Ey Allahım, sən İbrahim aleyhissələmə elə bir mövqe və rəhbərlik verdin ki, bütün müsəlmanlar, xristiyanlar və yahudilər onu Peyğəmbər kimi qəbul etdilər. Bu mövqeni Peyğəmbərimiz Muhammədə də ver ki, bütün insanlar onu sonuncu Peyğəmbər olaraq qəbul etsinlər. Bizlər müsəlmanlar olaraq Peyğəmbərimizin mesajlarının yayılmasında öz rolumuzu oynamalıyıq. Üzərimizə düşəni etməliyik. İnnəkə həmidun məcid. Həqiqətən sən izzətlə dolu tərifə layiqsən. İnnə həqiqətən şübhəsiz deməkdir. İnnəkə sözü isə həqiqətən sən şübhəsizsən deməkdir. Həmidsən. Həmd tərif, şükür deməkdir. Həmid isə tərifə layiq deməkdir. Məcd, şan, şərəf, izzət deməkdir. Məcid isə şanı uca, şərəfli deməkdir. İnnəkə həmidun məcid. Ey Allahım, sən bizə ən böyük lütfə etmirsən. Sən bizə mükəmməl bir Peyğəmbər göndərmirsən. Sən çox mehriban və rəhimlisən. Sən bizim rifahımızın qayğısına qalırsan. Sən həqiqətən həmidsən, tərifə layiqsən və sən məcidsən, şanı ucasan, şərəflisən. Və yalnız sən Muhammed sallallahu aleyhi və səlləmə ən yaxşı dəyəri verənsən. Bizlər Peyğəmbərimizə nə üçün dua etməliyik? Keçən dərsimizdə də dediyimiz kimi, onun bizim üçün verdiyi qurbanları xatırlamalıyıq. Və həmsinin xatırlamalıyıq ki, o, bizə həm də Quranın müəllimi kimi göndərilmişdi. Beləcə biz dua edib Allahdan istəyə bilərik ki, Ey Allahım, müntəzəm olaraq Quran və sünnəni öyrənməklə məni Peyğəmbərimin tələbəsi olmaqda müvəffəq et. Və bu duanı etməklə həm də fərqində ol ki, bunun üçün həqiqətən Quran və sünnəni oxumaq lazımdır. Mən olduqca məşğulam, bunun üçün zamanım yoxdur demə. Çünki sən beləcə Muhammed Peyğəmbərin tələbəsi olmaq şansından da uzaqlaşmış olursan. Bir müsəlman olaraq sən Peyğəmbərini sevirsənmi? Əgər sevirsənsə, bir plan quraraq gündəlik Quran və sünnəni öyrənmək üçün əlindən gələni etməyə çalış. Bu dərslik də bu qədər. Növbəti dərslərdə görüşənə dək. Və səlamu aleykum.